Gördüyünüz kimi Vidadi bəylə birlikdəyik. Bazelə qonaq gəlibdi yanıma. Və Bazeldə harda ki Qarabağ oyunu olacaq. Qarabağla Bazel komandası oynayacaq. Deməli həmin düz o stadionun qarşısındayıq. Vidadi bəy, salamlayın tamaşaçıları bizdən. Hər vaxtınız xeyir olsun, hörmətli bəylər və xanımlar. Bilirsiniz ki, Avropa Çempionlar Kuboku uğrunda futbol yarışında Qarabağın Ağzamın Qarabağ futbol klubu Bazeldə Şveçariya komandası ilə oynayacaqdır dekabrda və bu gördüyünüz həmin stadiondur. Burada mühacirlər, Avropada yaşayan mühacirlər etiraz aksiyası olaraq burada etiraz aksiyası keçirəcəyik. Və bütün bunların səbəbkarlarından biri o demək deyil ki, biz Qarabağı sevmirik, biz Qarabağa canımız qurban. Sadəcə olaraq İlham Əliyevin diktator olmağı və bu təşəbbüs şəxsən bu təşəbbüsü irəli sürən Elşad Məmmədovdur. Çünki onun bilirsiniz ki, Əliyevlər Heydərizm böyük başına oyun açıb 500 min pulunu almışlar. Və bu səbəbdən də məhz bu həm Əliyev rejiminə yox, həm Elşad Məmmədovun belə deyək, Heydərizmə qarşı mübarizə apararaq öz pulunu tələb etməsi istiqamətində dekabr ayında, bax bu gördüyünüz Bazel, Şveçariyanın Bazel futbol klubunun qarşısında bu şəkilləri Elşad Məmmədov, bax bu şəkilləri Elşad Məmmədov demək futbol yarışında 80-dən çox demək 80-dən çox kütləvi informasiya vasitələri gələcəkdir. Baxırsınız demək millət də bizi bayını hesabınızı götürün ki belə bir izdihamlı millət olacaq nə zaman Bazel Qarabağ oyununda. Və biz burada Bazeldə, bax həmin bu stadionun qarşısında, deməli stadion Yakob. Deməli bu stadionun qarşısında Əliyevləri, Paşayevləri, Qarabağ komandasını qarşılayacağıq. Deməli bu aksiyanı əsas təşkil edən mən, deməli blogerlərdən mən Süleyman Süleymanlı, deməli Vidadi bəy İskəndəri, biz bütün Avropadan gələnlər. Orxan bəy, Orxan Ağayev, Qabil Məmmədov, bəli hər birimiz burada olacağıq və bütün Elşad bəy, nəinki futbol sevərlərim, siz unutmayın ki, mən özüm futbolçu olmuşam, yəni idmançıyam. Bilirəm ki, Avropa çempionu burada olacaqdır və siz hesab edin ki, buradan Heydərizmə qarşı kiçik bir piket keçirəcəyik və bütün dünyaya bu diktatoru, bu faşizm, bu demək bilgiliyyətlərə, şərəf və ləyəqətləri olmayanlara qarşı Əliyev rejiminə qarşı mübarizə aparacaq. Amma bu şəkillər sözsüz ki, mən demişəm sizə, mən başqa yöndə demişəm ki, hakimiyyət dəyişəndə Əliyevlər hakimiyyətini məhv edəcəyik, bu mənimdir. Amma Elşad Məmmədovun təşəbbüsü ilə özü şəxsən tualetin hesablamışıq burada 184 dənə açqosu var. 184 açqoyun hər birinə 10-10, 5-5 Mehriban Əliyeva, qızları Əliyev, Paşayev, Mehrəmli Gədənin şəkilləri vuracaqdır. İndi buradan müraciət edirəm bizi izləyənlərə və İlham Əliyevə, Mehribana müraciət edirəm. Futbolçular da gəlir, baxın azərkeşlər də gəlir. Bəli. Bax belə bir izdihamlı futbol günlərində biz nə eləyəcəyik? Bütün açqolarda Əliyevləri, Paşayevləri vuracaq. Və bir familiya bir diktatori böyük bir plakatla Qarabağ oyununda Azərbaycanın prezidenti, vitse prezidenti, Azərbaycan hakimiyyətinin diktator olmasını bütün dünyaya bildirədi. Həmin məhz bu stadionun qarşısında. İndi mən sual edirəm sənə İlham Əliyev, şərəf və ləyəqəti olmayan, qeyrətsiz, namussuz, sənə lazım idi mi bu xalqı bu qədər incidəsən? Sənə lazım idi mi ki bu qədər millətə incidəsən? Yalanmayan Qarabağ almışam deyib adı altında biz Qarabağ futbol komandasını burada qarşılayacaq. Qarabağa canımız qurban. Amma Heydərizmə məh deyəcək burada və ayaq yollarında Mehriban və onun qızlarının şəkillərini yüz minlərlə insanlar görəcəkdir. Buyur, baxa bilərsiniz. Hətta azərkeşlər bizi başımıza toplaşıblar. Sözsüz deməli, ki... Deməli, əzəm vətənlərim, gəlmişkən bilirəm də biraz rastxod eləyək bir 20-30 dənə girəcəklərə də vuraq. Bu Əliyevləri, Paşayevləri, elə bu futbola gələnlər də məhz Əliyevlərin, Paşayevlərin başına tiş edib, nə bilim, üzərlərindən keçsinlər. Gedək biraz açıqlara, vuraq bunlardan, qoy bunlar da rahat-rahat tiş eləsinlər başlarına. Öl İlham Əliyev, pus sənin qeyrətinə,
sənin qeyrətin, namusun virtual da olsa, İsveçrədə yüz minlərlə insanlar qızının, arvadının, özünün, qaynatanın, o Hacı Nehrəmli bir qeyrətin, şərəfsinin başına işləyəcəklər. Gör sən nə qədər namuslu adamsan ki, İnsanların haqqını qoruya bilmirsən. Bu millət oynayır özdə. Hər bir bəli, Fransa bayrağını Fransa ilə yəqin Bazel oynayır. Yəqin yox Fransa ilə Bazel klubu oynayır. Fransa bayrağını bəli. Sözsüz ki biz indi Əsəd bəy o işlə məşğul olacaq. Özü açqoları yapışdıracaq. Fransızlar və Şveytariyalılar o cümlədən Amerikadan qonaqlar var. Bu bütün bu prosesi görəcəklər. İlham Əliyev, biz səni elə bilməsənlə oyun oynayırıq. Qədər ki bu insanları sən məhv edirsən, biz səni məhv edəcəyik. Bütün Avropada bir avro edəcəyik. Sənin üçün vecin də ötkənə də getmişsin Qarabağa. Arvadın oturub, üzr istəyirəm, çaya əlini vura bilmirdi, otura bilmirdi. Mənə səbəbin deyə bilərsən, mən hansı səbəbdən arvadın əylə bilmir. Ay şərəfsiz, qeyrətsiz, ay namussuz, sən nə istəyirsən bu haqdan? Bütün Avropada, mühacirlər burada, biz Qarabağlayanda. Ancaq yenə də deyir, tüm Avropada, dünyanın bütün ölkələrində Paşayevlərin şəkilləri vurulacaq tualetlərə, Eşad Məmmədov tərəfindən və bu sənə ölümdür. İlham Əliyev. Təşəkkür edirəm Vidadi bəy. Deməli, əlsən vətənlərim, gördüyünüz kimi yağış gedir, yollar bağlıdır. Deməli, Qarabağ oyununda da bax belə yollar bağlı olacaq. Baxın, yolun ortasındayıq, maşınlar gəlmir. Deməli, açıq olaraq. Yəni, fərqi yoxdur, Fransa Bazel oynayır, ya Fransa Qarabağ. Qoy bu şəkillərin üstündən işləsinlər. Bəli, Vidadi bəy də futbol azar keçir buradadır. Deməli, bəli, biz Qarabağa canımız qurban. Qarabağ bizimdir. Qarabağın dağlıq hissəsi də, aran hissəsi də, hamısı Azərbaycanındır. Biz imkan verməyəcəyik ki, Rus imperiyasının bayraqları Qarabağda dalğalansın. Mən Azərbaycan xalqına deyirəm, qalxın hamınız üsyana. Qalxın hamınız üsyana, biz İlham Əliyevi məhv etməsək, Heydərizmi məhv etməsək, ömürlük kölə olacaq. Sağ olun, öpürəm hamınızı. Dekabrda Qarabağ görüşündə görüşərik. Bunların futbolumuzu, Qarabağ futbolunu qara gətirəcək. Süleyman Süleymanlıdır, mənəm, Vidadi bəydir, Orxan bəyə gətirəcək. Məhz bax bu Bazeldə, Vidadi bəy yarım saada məsafə var, qonaq gəlibdir Bazelə yanıma. Baxın, yenə də futbol var. Həmin bu stadiondan canlı reportaj açıqlarına yenə edirəm. Bugün gəlmişkən gedib bir 15-20 dənə də giriş açıqlarına Əliyevləri, Paşayevləri vururam. Qoy Fransa oyunçuları ilə Bazel oyunçuları rahat-rahat öz işlərini görsünlər. Deməli, həmin futbol. Və bir dənə Vidadi bəy deyək, qoy bir dənə mən vururum. Vidadi bəy, biz sizdə eləsən. Mən də çəkim. Deməli, Vidadi bəyin deməli, özü şəxsən vurmaq istəyir, dedim vursun da, Vidadi bəyə də biraz raskod eləyib, şəkillərdən vermişəm. Vidadi bəy şəxsən özü işləyir bunların üstündə, baxın, Vidadi bəy yapışdırdı, düz girəcəkdir. Düz girəcəkdir, deməli. Diktator Aliyev Azərbaycan. Qarabağ, Bazel, diktator. Deməli, Vidadi bəy şəxsən girəcəyə vurdu, yəni mən amma içəri keçib deməli şeylərə, askolara vuracam. Təşəkkür Vidadi bəy. Sağ ol. Deməli, əlsən vətənlərim, gəlmişkən keçirdik Bazeldən, ya həmin futbol olan sahədə, əraziləyik. Birini də bura vurum. Gətir, birini də bura vurum. Buyur Vidadi bəy. Vidadi bəy deyir, birini də bura vurum. Vidadi bəy iş başındadır. Şəxsən özü işləyir, aqsaqqal. Bax, bax, bax. Diktator. Prezident Azərbaycanı Aliyev diktator. Diktator. Prezident Azərbaycanı Aliyev diktator. Yəni, deməli, əlsən vətənlərim, gedək qabağa gəl. Deməli, əlsən vətənlərim, görürsünüz, hələ bu Qarabağ oyunu dəyir, amma Vidadi bəy qəşək-qəşək 3-4 dənə şəkildən girəcəyə vurdu və o, Əliyev ailəsinin diktator olmağı barəsində. O cümlədən də, demək, bacardığımız fransız dilə. Biz dedik, biz azərbaycanlıyıq. Prezident Azərbaycanı diktator! Bax, həmin bu stadion olacaq, dəlsən vətənlərim. Gördüyünüz bu stadion, millət. Bax, belə-belə gedəcək. Sağ olun, var olun, bizlə qalın. Sağ olun. Osman Qədər.
Ne bağlayıp bağlayıp? Baş mesele, vazgeçtik de bu maşallah görmüşsün.